Yeni komşularınız sizi gözlüyor. Melisa Park'ın 1280 sakini artık Melisa sakini olmağın avantajını yaşıyor. Sıra sende de. Melisa Grup olarak isteklerinizi nezere alıp mehdut sayda menzile aylık ödenişi 250 manattan 199 manata ettik. Melisa sakini olmak avantajını daha çok sakine yaşatmak için senedleşme şartlarını daha da sadeleştirdik. Etraflı məlumat için Ulduz 3939 nömrəsinə zəng edin veya www.melisapark.az saytına daxil olun. Zdrave Universal Krem. Bu krem 60 ildən çoxdur ki, Avropa və dünya bazarında satılır və özünü yaxşı mənada doğrultmuş bir vasitədir. Dəridə hər hansı qaşınma, allergiya əlamətləri olduqda, üzdəki səpkilərdə və yeni yetmələrdə mələ gələn sızanaqlarda, körpələrdə və böyüklərdə pişməcə və qızartılarda, dudaqdakı uçuqlarda, dəridəki yaralarda, sıyrıqlarda, kişilərdə təraşdan sonraki qızartı və səpmələrdə, qadınlarda epilyasiyadan sonraki qızartı və qaşınmalarda, dəri, sinə və daban çatlarında. Zdrave Universal kremini apteklərdən əldə edə bilərsiniz. Əsrlərdən gələn Avropa dəbdəbəsi, İtalyan zövqü, Alman keyfiyyəti və Fransız zərifliyini bir masanın ətrafına topladı. Dünyanın min bir gözəlliyi evimizi işıqlandırdı. Gördüklərimiz zövqümüzü, zövqümüzsə süfrəmizi dəyişdi. Özümüz öz evimizin əsr xanımı oldu. Çünki Farfor Qaleriyanı tanıdıq. Farfor, arzularımız qədər böyük məkan. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Dəniz Mebel Salonu. Verilişin sponsoru Farfor Galeri. Verilişin sponsoru Zdrave Universal Kremləri. Şirinim şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Thank you.
çekerim, nazını çekerim. Kimseye vermem seni, benim sevmeni. Özgeye vermem seni, benim sevmeni. Teşekkürler Respublikanın Emektar Artisti Zakir Müəllim Əliyev. Hoş gəlmisiniz Zakir Müəllim. Salamlayıram sizləri, qonaqlarımızı ürəkdən salamlayıram və arzu edirəm ki, gözəl bir veriş olsun və bizi izləyən tamaşaçıları ürəkdən salamlayıram. Hər vaxtınız xeyir olsun, günortunuz xeyir olsun. Gözəl gün yaşayaq. Firdin mənim, xoş gördük. Rəşad qardaşım, xoş gördük. Çox xoş gəlmisiniz, çox sağ olun. Xoş gördük qadan, təşəkkürlər dəvətə görə. Gününüz aydın olsun. Həftəniz uğurlu olsun, əziz gözəl izləyicilərimiz, necəsiniz? Düşünürəm, yaxşısınız. Çünki həftə başladı və çox gözəl başlayıb, gözəl hava var, abu hava var, hər şey gözəldir. Və elə ən böyük arzum da odur ki, siz yaxşı olasınız. Bizə baxırsınız ictimai televiziyadan, həmişəki tərzdəyik. Siz də həmişəki tərzinizdə, siz bilirəm, bir fincan isti çay qoyursunuz qarşınıza. Maraqlı söhbətlərə qoşula bilərsiniz, 404-11-65 nömrələrinə. Telefon açıb bizimlə həm söhbət ola bilərsiniz. Əslində, yuxulardan danışacaq bugün. Yuxulara inanırsınız mı? Belə bir mövzumuz var. Yuxulara inanırsınızsa, telefon açın. İnanmırsınızsa, yenə də zəng eləyə bilərsiniz. Və qonaqlarım da bugün yuxu ilə bağlı danışacaqlar. Təbii ki, artıq Respublikanın əməkdar artisti Zakir Əliyevdən gözəl nəğmə gəldi. Hələ gözəl nəğmələr də eşidəcəksiniz. Fəlsəfə doktoru Hacı Firudin Qurbansoy. Xoş gəlmiş Firdimə. Necəsiz? Çalışırız, yaxşı olur. Yaxşısız. Bugün yeni kitabla gəlmişsiniz. O haqda da danışacaq biraz sonra təbii ki. Və şair, aktyor, aparıcı Rəşad Kəsəmənli qonağımızdır. Rəşad, xoş gəlmişsiniz. Xoş gördük, sağ olun. Sizin kimi belə gözəl bir aparıcının, səmin bir aparıcının studiyasında olmaq, inanın ki, studiyada olmaqdan çıxırıq. Biz elə bilirik ki, haradasa bir dost məclisində oturub söhbət edirik. Çox təşəkkür edirəm ki, gəlmişsiniz. Belə, bugün yuxulardan danışacaq dostlar. 404-11-65 nömrələrinə telefon açın. Görək, yuxu görürsünüzmü? Ümumiyyətlə, yuxulara inanırsınızmı? Bax belə. Bu haqda istəyərdim elə ilk olaraq Firdin müəllim danışsın. Firdin müəllim, yuxulara inanmalıyıqmı? Əvvəla biz bilməliyik ki, yuxu nədir? Nədir yuxu? Əvvəla yuxunu bilmədən ona necə inanaq? Hər birimiz bədən və ruhdan ibarətik. Bədənimiz gün ərzində, 24 saat ərzində bunun üçdə birini əlbəttə ki, yatmaqla dincəlir. Eyni zamanda əzərlərimiz əgər ağır işdən sonra biraz sərbəst buraxılsa, əzərlərimiz dincəlir, yəni bədənimiz dincəlir. Amma gün ərzində ruhumuzla əziyyət çəkir. Müəyyən qədər razı olmadığı bir şəraitdə və yaxud da kiməsə qəzəbi tutubsa, özünün aldığı tərbiyədən, mühitdən asılı olaraq qəzəbini boğursa, ürəyində sözünü saxlayırsa, bərkdən tutalım ki, rəyini demirsə, bu da ruhun inciməsi deməkdir. Bu ruhun da bir dincəlməsi üçün vaxt lazımdır. O da təbii ki, yuxu vaxtı olur. Quran-ı Kerim yuxuya belə məna verir ki, biz yatarkən insanların ruhunu alarıq. Ömrü tamam deyilsə ruhunu qaytararıq və o yuxudan durar. Yəni, müvəqqəti ölüm deyilə bilir ki, ruh bədəndən çıxıb və ruhun səfərləri var. Müxtəlif tutulam ki, ərazilərdə ola bilir, müxtəlif adamlarla görüşə bilir. Ona görə də insan yuxudan duranda müəyyən hadisələri nəql edirsə, o doğrudan onun başına gəlib. Doğrudan da ruhunun o sərgüzəşləridir, gəzdiyi səyahətləridir.
Ola bilir ki, çox müqəddəs yuxular da görə bilir, müqəddəs insanlarla da görüşə bilir və yaxud da ola bilir ki, şər qüvvələrlə də görüşə bilir. İndi o ruhun səviyyəsindən asılı olaraq, müəyyən mərtəbələrdəki səviyyəsindən asılı olaraq onun gərdişidir və həmin insanın əgər yaddaşında qalırsa və onu da sizə deyim ki, birinci 3 dəqiqə ərzində əgər yuxunu danışsa, o yuxudan təxminən bir 50% danışa bilər. Amma sonraki dəqiqələrdə yuxular yavaş-yavaş pozulur insanın beynindən. İnsan da ən dərin yuxuda heç dəqiqə yarım olmur. Onu da nəzərdə alır. 2 saniyədir yuxu. Maksimum deyirəm, ən dərin yuxunun müddəti çox azdır. Yəni, biz serial kimi gördüyümüz yuxular belə, sən demə 7 saniyədir. 7 saniyə də ola bilir, biraz çox da ola bilir, biraz az da ola bilir. Amma hətta bu çox qısa bir müddətdə, bir də görsən ki, yarım saat yuxusunu danışır. Hə. Olur, doğrudan adam elə gəlir serial kimi, yəni bu getdi, oradan düşdü. Biz siz nə görmüşəm? Gördüm ki, gecə yuxuda nə bilim, o gəldi, bu gəldi, sonra o psi gəldi, sonra bu onu, nə bilim, mən məsələn bu gecə çox böyük bir serial görmüşəm, biraz keçsin danışacağım. Hətta görürüm, danışmayın, kör kuşaq görmüşəm. Çəksinlər. Neynəsinlər? Çəksinlər də. Film kimi. Yox, yaxşı bir film deyildi amma. Yaxşı bir... Elbisiz çəkilərin hamısı yaxşıdır. Yox, körpü uşaq görmüşəm arabada. O gedib-gedib birdən çox möhkəm gedib dəyib arasa uşaq, körpəyi bələkdə uşaq. Yəni belə dəydi, yox. Dəydi, üzü gözü yaralandı, çox pis olmuşdum yuxuda. Yəni ayıldım və biləndə ki, bu yuxudu, çox sevindim ki, nə yaxşı yuxudu. Yəni belə qəribə bir... Sonra hələ gələnlər... Bundan bitmədi. Gələnlər oldu, o çoxdan tanıdığım insanlardan. Gəldilər, dedilər, niyə belə oldu, niyə belə sən yaxşı sürmədin? Belə bir məsələlər, çox uzun bir yuxu görmüşəm. Amma soruşanda deyirlər ki, bu sadəcə o 7 saniyəlik bir ən çoxu da. Yəni siz dediniz 1 dəqiqə bəlkə. Dəqiqə yarım. Amma onu gecə səhərə qədər, bəlkə də biz onu bir səhərə qədər görürük, yoxsa... Yox, o saniyələrdir də deyirəm. Bizə elə gəlir ki, hə? Bizə elə gəlir ki, biz onu belə uzun müddətli görürük. Demək ki, orada zaman daha sürətli gedir də? Sadəcə o anda sürətli gedir. Zaman dayanır sadəcə olaraq. Biz elə bir ki, uzaqdan idarə edicinin sürətləndiricisinə basıb baxırıq, sonra asta-asta onu başlayırıq ələməyə. Hüsrət müəllimi yuxuda görmüşsünüzmü? Çox. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, çox görmüşəm. Şairimizə. Bəzən acıqlı gəlib, bəzən sevincli gəlib. Amma açığı, heç vaxt yuxunu sınanmamışam. Ki görüm, bu insan mənim yuxuma gələndə nəsə yaxşı mı baş verir, pis mi baş verir, heç vaxt bunu sınanmamışam. Amma yəni, özüm özlüyümdə hər zaman yuxunu, bəzi yuxuları reallıq kimi qəbul eləmişəm. Məsəl üçün, yuxudan ayılmışam və o şeyi həqiqətən yaşamış kimi təəssürat altında olmuşam. Olub elə şeylər və o atamın acıqlı olduğu vaxtı yuxuma giribsə və bütün gün onun fikrini eləmişəm. Görəsəm, mən nə etmişəm ki, bu mənə görə belə acıqlı oldu. Yəni, özümə götürmüşəm onu hər zaman və ondan dərs almağa çalışmışam. Və yaxud da sevincli olanda hər halda öz etdiyim hərəkətləri bir-bir beynimdən keçirmişəm son zaman. Görəsəm, nə etmişəm ki, sevincə səbəb olmuşam. Yəni, belə olub. Maraqlıdır. Mən gördüyüm yuxular tez-tez çin olur. Ümumiyyətlə, mənə bir söz var ki, kim yuxu görmürsə, ondan biraz qorxmaq lazımdır. Doğrudan. Çünki... Niyə qorxmaq lazımdır, maraqlıdır? Ona görə ki, bu adam qapalı adam olur. Qapalı adamda da ondan sonra hansı hərəkətin eləməyini hesablamaq olmur. Bunlar adətən hərəkətlərində rasional düşüncədən əlavə həm də biraz intiqam alıcı olurlar. Ona görə də... Mənim sözüm də psixologlar belə deyir. Təbii, təbii, təbii. Zakir müəllim. Bəli. Yuxu görürsünüz hər halda. O sözdən sonra görmədik. Desə ki, görürəm, deyəcək ki, nə olub sizə? Lamiyyə xanım, elə bir gözəl əhval-ruhiyyə var burada. Çox özümü yaxşı hiss eləyirəm və inanıram ki, bizə baxan tamaşaçılar da o pozitivliyi alacaqlar bizdən, verilişimizdən. Təşəkkür eləm bir daha sizə. Çox sağ olun. Ümumiyyətlə, sizin verişlərlə həmişə mövzular çox gözəl mövzular qoyursunuz. Rəşad qardaşımı da gördüm. Allah nüsrət kəsən məlini, ruhun şad eləsin. Yuxular, mən də yuxular görürəm. Yəni, Firdun müəllim nə tərdirsə, yuxu görməyən adamdan qorxmaq lazım. Mən görürəm. Görməsəz də deyək, görürəm. Doğrudan yuxular görürəm. Ümumiyyətlə, məsələn, mən yuxuda böyük insanlar görəndə sevinirəm. Məsələn, sərkərdələrdən yuxumda görmüşəm. Yəni, nə tərdim, o xalq üçün yaddaşlarda yaşayan insanları ümumiyyətlə yuxumda görəndə yuxudan çox qəşəyən, gözəl, əhval-ruhi ilə ayrılam.
Ümumiyyətlə elə yuxu görsəydi, görməsəydi, hər zaman elə səhər-səhər aylanda deyirsən, şükür sənə Ya Rəbbim, yəni ey bizi yaradan Allahım, çox şükür ki, sağ sağlam ol, salamat ol. Amma bəzən elə yuxular olub ki, bayaq siz dediniz, yuxudan aylanda demişəm ki, nə yaxşı ki bu yuxudur. Hə, doğrudan birdən yuxuda mənə o qədər döyürlər, birdən məni elə incidirlər yuxuda. Güc verirlər də. Hə, yəni öldürürlər, eymə? Nəfəsim kəsirlər, birdən gözüm açıram. Deyirəm, ay Allah, sənə şükür olsun ki, yuxu imiş bu, andasın Allah. Yəni, belə şeylər olur. Firdin müəllim, bəs yozmaları var, bütün yuxuların, bütün o elementlər deyək də, onların hamısının yozması var. Bilirsiniz, Azərbaycanda bu işlə məşğul olan təkcə yeganə bir xanım var, Fəridə xanım. Fəridə? Fəridə xanımdır, bəli. O, yuxudan dissertasiyada müdafiə edib. Siz bizi tanış eləyərsiniz də onunla, çünki biz onu dəvət eləyərik, mən bilməmişəm, yoxsa bu verilişmə, bugünkü verilişmə isə mütləq dəvət eləyərik. Onun nömrəsini verərdim, mənim yerimdə indi o qaldı. Yox, o da gələrdi. O çox böyük belə. Siz niyə elə deyirsiniz ki, siz çox maraqlı qonaqsınız. O qədər mən bilmirəm təbii ki. Maraqlı insansınız. Çox maraqlı qonaqsınız, biləsiniz. Çox sağ olun. Və tez-tez dəvət eləyirik, bilirsiniz ki. Böyük məmnuniyyətlə də mən sizin verilişlərim yuxu haqqında Azərbaycanda ilk elmi işi o yazıb. İşin də mütəmadi olaraq davam elətdir. Biz onun yazıçılığı da var, amma bu işlə də məşğul olur. Bu yozma kitabını o mu yazıb? Yuxu yozmalar kitabını. Bilirsiniz necədir? Yuxu yozmalar belədir. Hər dinin özünə məxsus yuxu yozmaları var. Buddistlərin, ya xristiyanların və yaxud da yahudilərin bir başqa din nümayəndəsinin gördüyü yuxu ilə müsəlmanın gördüyü yuxu eyni olmur. Bu, rəmzlərdir. Bilirsiniz, biz yuxunu sadəcə olaraq rəmz şəkilində görürük. Bu rəmzin açımın nədir, bunun məğzi nədir, mənasını baxın. Məsələn, uşaq nədir? Uşaq səsdir, deyirlər. Körpü uşaq. Hər ədə bir cürdir. Oğlan uşağı biraz başqadır, qız uşağı biraz başqadır. Mənim bunlar haqqında məlumatım dərin deyil. Qızıl səsdir. Məsələn, Fəridə xanım olsaydı, bunun hamısını belə gördüyümüz yuxunu detallarına qədər deyərdi ki, mənası nədir. Amma kifayət qədər çox kitablar var deyə və mən də orta əsrlər mütəxəssisiyəm, qədim və orta dövr mütəxəssisi olduğum üçün təbii ki, onları oxumuşam, müəyyən qədər məlumatım var. Adı oxucudan biraz məlumatım çoxdur. Ona görə də sizin suallarınızı belə məmnuniyyətlə cavab verə bilirəm. Ancaq yuxu haqqında, məsələn, Əli ə.səlamın çox maraqlı bir hədisi var. O buyurur ki, insan nə qədər ki, sağdır, o yuxudadır. Öləndən sonra ayılır. Yəni, ruh bədəndən çıxandan sonra ona gizli heç bir mətləb qalmır. Nə qədər ki, biz bədəndəyik, bu bədənin konforta meyilliyi, bu bədənin rahatlıq üçün çalışmaları bizi əsl məğzdən ayırır. Və biz ətrafımızda baş verən hadisələrin içində sadəcə olaraq axıb gedirik. O harmoniyanın içində bir not kimi səslənirik. Amma bədəndən ayrılandan sonra ruh, artıq onun üçün hər şey aydındır deyə, onun izaha ehtiyacı olmayan məsələləri qavramağında heç bir problem olmur. Hətta insan onu illərcə məşğul edən cavabını bilmədiyi sualları da ani cavab tapa bilir. Firdin müəllim. Deməli, bilənlər bilir ki, mənim atam ağır xəstəlikdən dünyasını dəyişdi, yəni xərçəng xəstəliyindən Allah ilə nəmzə rəhmət eləsin və bu adam ağır deyəndə ayaq üstə idi, gəzirdi, birdən bir ayı, 6-7 ay ərzində boğazından xərçəng tapıldı və bu axır buna şua eləyəndən sonra bu yemək yiyə bilmədi. Evdə yemək hazırlanırdı, xorək pişirdi, mən çox pis olurdum, onun iki dəfə deyirdi ki, məsələn, narahat olma. Yeyin yeməyinizi, nə olur mən yiyə bilməyəndə? Yiyə bilmirdi. Yəni, o sistemlər vurulur deyilirdi, o boğazından keçmirdi. O şualar da olmuşdu. Mən onu niskil elədim. Dünyasını dəyişəndən sonra da çox niskil elədim və demək olar ki, mən bir iki il ancaq onu ağlayırdım ki, bu dolu evdə bir yeməyə baxa-baxa qaldı, bax belə. Bu dünyasını dəyişdi, üstündən bir müddət keçdi. Bir ay filan belə, 40-na yaxın bu mənim yuxuma gəlib. Deməli, kotlet, yeməklər bunun qabağında yeyir və mənə deyir ki, mən yeyirəm, bütün istədiyim yeməkləri yeyirəm, sən narahat olma.
Bu reallıqdır yoxsa yuxudur? Yəni bu mən narahat olduğum bir şey var idi və ancaq onu deyib narahatçılığını çəkirdim. Bu nədir onda? Bu o deməkdir ki, eşidirmi, görürmü? Təbii ki, təbii ki. Sadəcə narahatlığı dəf eləmək üçün onu. Və ən çox sevdiyi yemək idi onun qarşısında, çox maraqlıdır. O nəyi ki çox sevirdi? O yemək o yuxuda onun qarşısındadır və deyir ki, narahat olmaya bu qədər ağlayırsan. Mən onu yeyirəm artıq. Yeməkdir, içməkdir, bu bədən üçündür. Ruhlar nə yiyirlər, nə içirlər. Təbii, təbii, təbii. Amma yuxuya görə deyirəm. Yəni bu yuxudur. Biraz bu kəskin, belə kədərli mövzudan biraz qaçırmaq istəyirəm mövzunu. İnsanların məsələn yeyə bilməməsi məsələsini xatırlayanda mənim yadıma düşür. 5-ci Karl'ın bir Almanya'nın imperator olub. Demək 5-ci Karl. Bu nədən olsa yaxşıdır acından. Qorxub ki, bunun yeməyinə zəhər qatarlar, yemək yeməyib. Təsəvvür edin ki, imperator acıdır. Onun dərdi yiyib ölərdi də. Mən həmişə onu deyəm ki, heç olmasa yeyin. Yeyin için. Birdən görürəm ki, bir xanımlar arıqlamaq filan istəyirlər. Deyəm ki, valla arıqlayın, amma yeyin. Evi qoyun kök. Çılol olun, kök olun amma. Yox, məsələn bir qısa bir müddətdə. Ömür boyu düşün ki, mənə zəhər qatacaqlar acından öl, onu söyləyəcəksən. Qoyun çoxsa yer. O qısa müddətdə fərz edək ki, çox çəki itirmək əlbəttə ki, olmaz. Ümumiyyətlə, çalışmaq lazımdır ki, əvvəla, xüsusən xanımlar, çox nə şişman olsunlar, nə çox arı olsunlar, belə qaydasında olsunlar. Siz çox gözəlsiniz. Çox təşəkkür edirəm. Bu arada İradə xanım telefon xəttindədir. İradə xanım, salam əleyküm. Salam əleyküm, Lamiyyə xanım. Necəsiz? Keçmiş ola, Allah rəhmət eləsin, rəhm eləsin. Ölənlərimiz rəhmət. Hər kəs əzini itirəndə bax belə sarsılır. Bugün qonaqlarımızı da salamlayıram. Buyur. Çox o günkü qonaqlara görə sizə xüsusi təşəkkür bildirirəm ki, o qədər gözəl karifeyləri, gözəl səsləri dəvət elədiniz. Bu Yaqut Abdullayevdən söhbət gedir. Yəqin ki, bir də 5-ci gün, cümə günü ola bilər. Bəli, çox diqqət, çox belə xoş oldu. Minlərlə azərbaycanlı sevindi. Çox sağ olun. Yəmin edirəm. Bugünkü gün Rəşadı salamlayıram. Ən çox sevdiyim Nüsrət Kəsəmənlinin övladı. O Azərbaycan ədəbiyyatının boynu bükük bənövşəsi adlandırıram mən onu cavan getdiyinə görə. Gözəl müğənnimiz oradadır. O da onun mahnısını. Zakir Əliyev. Zakir bəy həmişə onu çox mülayim özünə məxsus səs tembri ilə onu ifa edir. Yuxulara qalınca bugün bizim alimimiz, bizim bütün illərimizi, zodiakın bütün bürclərini deyən, bizə kitabları il gəlməmiş yazılır, oradan oxuyuruq. Bu il nə vəd edir, necə olacaq və s. Onu da çox var olsun. Qabaq münəccimlər söylədiyini, qabaq elm inkişaf eləməyəndə göy qübbəsinə baxıb söylədiklərini reallıqda söyləyir. Və biz doğrudan da hər il o proqnozları dinləyirik, öyrənirik. Lamiyyə xanım, bəli. Yuxu mənim aləmində onu, yəni psixoloqlar da deyirlər, şuuraltı bir şeydir. İllərlə bir şeyi fikirləşirsən, aylarla, günün birində gəlir yuxuna detalları ilə görünür. Elə bir anın içində yuxu çox çəkmir. Əslində, hansısa saniyəni çəkir, adama saatlarla görünür bəzən. Durursan, nağıl edirsən, nəql edirsən, qutarmır. Mən bir onu bilirəm ki, yuxunu görürkən bizdə deyirlər ki, Yusuf Peyğəmbər xeyirliyə yorsun. Çünki bayaq Firudun bəy söylədi, dedi ki, yuxular xristiyan, müsəlman olaraq bölünür. Bizdə də yuxu peyğəmbəri o olduğundan yuxunu tam təmiz müsəlman adama söyləməlisən ki, o da qarşılığında sənə desin ki, Allah yuxu xeyirliyə yorsun. Suya söyləyirsən, energetikanı aparır əgər pis yuxudursa. Ümumiyyətlə, mən yuxulara həyatın bir növ davamı kimi baxıram. Amma çox da inanmıram, qızım. Təşəkkür edirəm. Bu İradə xanımın öz şəxsi fikri idi. Çox böyük təşəkkürlər. Yəni, olur, var elə insanlar yuxulara inanmırlar, var elə insanlar yuxulara inanırlar. Var da ki, yuxu ilə söhbət edirlər hətta. Yuxunun yəni, davamı olur, kimi, həyatın davamı kimi yuxuya baxmaq əlbəttə düz deyil. Həyatın bir hissəsidir. Çünki sutka əgər 24 saatsa, bunu 8 saatı normal yuxu zamanıdır. Bəli. Bu zamanı da mütləq yuxuda keçirmək lazımdır. Bunun müddətini azaldan adamlar ömrünü qısaldır sadəcə olaraq.
Çünki yuxunu vaxtında yatmaq lazımdır. Bəli, yuxunu vaxtında yatmaq lazım. İmkan daxilində çox yatmaq lazımdır. Çox yatmaq. Əgər zəka işidirsə, yəni beyin çox məşğulluq təzyiqi altındadırsa, mütləq lazım olduğundan biraz çox yatmaq lazımdır. Bilirsiniz ki, dünyaya təzə gələn uşaq 23 saat yatır. Və sonra yavaş-yavaş yuxunun miqdarı azala-azala. Bir saat oynayır, 23 saat yatır, elə mi? 23 saat yatır, yatmalıdır. Əslində, yatmalıdır. Çünki onun immun sistemi formalaşmalıdır. O ara bir uşaq oyanır, biz elə bilirik, çox oyanır. Amma əslində, ara bir oyanır 15 dəqiqə sonra yatır. Yeməyini yedir, çox olur. Yeməyini yedir, çox olur. Belə, reklamlardan qayıtdıq. Mən sizə dostlarımıza təşəkkür eləmək istəyirəm. Əziz dostlar, bilirsiniz ki, bizim sponsorlarımız var, dostlarımız var, dəstəkçilərimiz var. Onlardan biri də Farfar Galeridir. Mən elə indicə Farfar Galeridən danışacağım. Belə ki, dostlar, Farfar Galeri. Bildiyiniz kimi, Bina Ticaret Mərkəzinin girişində yerləşir və çox gözəl bir məkandır, ümumiyyətlə, multibrand mağazadır. Farfar Galeridən çox danışacağım, amma ilk olaraq onu demək istəyirəm ki, əgər hədiyə almaq istəyirsinizsə, cihiz almaq istəyirsinizsə, evlərinizi bəzəmək istəyirsinizsə, dizaynını dəyişiklik eləmək istəyirsinizsə, Farfar Galeriyə müraciət eləmək çox vacibdir. Bunu yuxularda eləməyin, bunu reallıqda eləyin. Belə ki, bugün bizim jurnal masamızı bəzəyən çox gözəl bir aksesuar var. Bu, Məhəbbə qabıdır yəqin ki, yəni bəzən görürsünüz ki, masanın üzərinə o qədər, istəyirsən bir neçə cür mürəbbə gətirəsən, bir qab, iki qab, üç qab, dörd qab, yəni mürəbbələri göstərmək olur da qonaq gəlir, deyir, çiyələ istəmirəm, alma mürəbbəsi istəyirəm və ya bu qab, göstərin, 24 karatlıq qızılla işlənilibdir, təmiz dağ xrustalıdır və bunun, bax, az-az, gözəl mürəbbələr, hətta çərəz də qoymaq olar. Birinci mərtəbəyə göstərirsiniz də, birinci mərtəbəyə çərəzlər yığmaq olar, ikinci mərtəbəyə mürəbbələr yığmaq olar. Bəli, yəni o qədər gözəl, inanın, aksesuarlar, əşyalar var ki, mən biri-birindən gözəldir, bilmirəm hansını təqdim edeyim. Və xüsusilə də məkanlarımızı bəziyən, yəni çılçıraqlar, 2500-dən çox çılçıraq çeşidi var və asıblar göstərirlər, nümayiş etdirirlər. Gedin, seçiminizi eləyin. Farfar Galeri bildiyiniz kimi bir daha nəzərinizə çatırmaq istəyirəm. Bina Ticaret Mərkəzinin girişində yerləşir və 30-dan çox məşhur Avropa brendinin Azərbaycanda yeganə satış nümayəndəsidir. Almanya, İtaliya, Çexiya, İspaniya, Böyük Britaniya, Portugaliya, Avstriya və s. Yəni, mən bunu çox sadalaya bilərəm, amma bilir də, əvvəllər gedirdik İtaliyaya, Fransaya, nə bilim, valideynlər gedirdi, cihiz almağa gedirəm qızıma, Almanya'dan Madonna servis almağa gedirəm, indi lazımdır, Madonna da burada, hamısı da burada, hamısı Farfar Galeridədir. Sadəcə, Roberto Cavalli. Gördüyünüz kimi, Blumarin və Roberto Cavalli yenicə qoşulublar bizə Farfar Galeriyə və balışlar İtalyan Blumarin sevən xanımlar var. Yəni, Roberto Cavalli sevən xanımlar var ki, balışlar, örtüklər, yataq örtükləri, süfrələr, hamısı Blumarindən və ya Roberto Cavalli-dən. İnanın ki, Farfar Galeri də çox gözəl. Bu Roberto Cavalli-nin də, Blumarinin də aksesuarları və əşyaları, məhsulları var. Əziz dostlar, çay və yemək dəstləri, çılçıraqlar xüsusilə bayaq qeyd elədiyim kimi, aksesuarlar, meyvə qabları, gül qabları və s. İstədiyiniz qab-qacaq Farfar Galeridə. Bax, bu gördüyünüz qab dəsti misdəndir, qazan dəstidir, əsl cehizlikdir. Misdən əvvəllər böyük qazanlar görürdük nənələrimizdə. İndi balacası var, orta ölçüdə olanı var, hər şey var. Bir sözlə, mis qazanda yeməklər pişəndə dadı fərqli olurdu, Firdu müəllim. Çox dadlı olurdu, aşlar süzülürdü mis qazanlarda. İndi bax, bunun balacalarını İtaliyadan, Farfar Galeridən əldə edə bilərik, İtalyan istehsalı olan. Və xrom, 24 karatlıq qızılla işlənilmiş əşyalar, şüşə və seramik ziniyyət əşyaları ilə yığılan əşyalar, bütün demək olar ki, əşyalar demək olar ki, orijinal Swarovski daşqaşlarla işlənilib və əsas nədir, bilirsinizmi? Cehiz almaq istəyən anaların nəzərinə çatdırıram. Cehiz həmişə analar alır, atalar pulunu ödəyir. Deməli, Farfarda bütün məhsullara sertifikat təqdim olunur və əldə etdiyimiz məhsullar hamısı zəmanətlidir. Farfar Galerinin yanında daha bir Farfar Galeri açılır. Gözləyin bizi, çox maraqlı, deyim ki, sizə gözəl, maraqlı xəbərlərlə hələ qarşınızdayıq, elə hələ qarşınızda da olacaq. Elə açılış
demişken, ben buradan qeyd eləmək istəyirəm ki, bugünlərdə gözəl bir salonun, gözəllik salonunun açılışı oldu. Ben buradan təbrik eləmək istəyirəm Emin Bədəlovu, bizim dostumuzu və onun bacısını təbrik eləmək istəyirəm. Çox gözəl bir salon, məşhurların axını oldu, heç də uzaqda deyil, yaxındadır. Mən istəyirəm sürətə baxaq, sürətdən qaydandan sonra biz də öz təbrikimizi eləyəcəyik, baxaq. Təbrik eləyirəm. Buranın çox belə maraqlı adı var, mənə maraqlı gəldi. Sekret zona. Yəqin burada nəsə sirli bir şey var ki, xanımlarımız buradan daha da gözəl çıxacaqlar. Daha da şarmlı, daha da baxımlı. Təbrik eləyirəm. Təbrik eləyirəm. Bizim əzizimiz, bizim Emilin bacısının salonu, bu Sara xanıma aid bir salondur. Əlbəttə gəldik, biz də gördük xeyir dua vermək üçün, amma əlbəttə ki, qadınlar üçündür bura. Qadınları da, biz buradan bizi izləyən xanımları da bura bu gözəl məkana dəvət edirik. Gözəl bir salondur. Açılışına gəldik, xeyirli uğurlu olsun. Mən ürəkdən təbrik edirəm bu salonu, gözəllik salonunu. Səfər qardaşımı təbrik edirəm. Xeyirli uğurlu olsun. Biz ailəvi dostluq elə bir iş birliyi görmüşük. Secret Zone Beauty Center. Bütün xanımlara məsləhət görürük ki, gəlib bura müraciət etsinlər. Çünki doğrudan da burada peşəkar ustalar var və çox gözəl qiymət var. Salam, ben Street Kama. Şu anda Azerbaycan'dayım. Burada ben Secret Zona'da çalışmaya karar verdim. Ben burada çalışacağım Fransızlarla, Belçikalı, İtalya'dan, Türkiye'den gelen stilistlerle çalışacağım. Bugün çok güzel mekan açılıp biz hanımlar için, benim canım dostum, illerle de münasibetimiz olan dostumuz Emil Bədəlovun, Benedek de onun salonu sayılır. Çünkü ben həqiqətən de çok şad oldum. Çok istedim ki, ümumiyyətcə, etrafımızda çok istediğimiz dostlarımızın belə məkanları bol bol açılsın. Biz de gələk həmin o belə deyək de sevinclərinə şərik olaq. Təbrik edirəm dostlarımı, dostumu. Çok şadam ki, dostlarım bak belə gözəl məkanlar açırlar. Xeyirli uğurlu olsun. Secret Zone Beauty Center. İnşallah biz de yararlanmasaq. Bu məğrəbəmiz yararlanacaq buradan. Mən Demir bəyi təbrik edirəm. Bütün xanımları bu salona dəvət edirəm. Mənim özüm də burada olacağım inşallah. Bir daha təbriklər, xeyirli olsun. Belə, ürəkdən təbrik edirəm dostum Emin Bədəlov və onun bacısı Sara xanımı ürəkdən təbrik edirəm. Çox gözəl bir salon idi və mən deyim ki, xanımların çox xeyrinədir bu salonların açılmağı. Çünki hər bir Azərbaycanlı xanımı çox baxımlı olmalıdır. Əslində, çirkin xanım yoxdur. Firdu müəllim, hamı gözəldir. Sadəcə, biraz baxımlı və baxımsız ola bilərik. Bəli, Secret Zone Beauty Center. Sekretli zona, yəni bir sirli zonada, sirli aləmdir, nədirsə orada. İnşallah ki, mən də gedəcəm. Gözəliyinə bağlı olanlar sirr olar da. Bəli, telefon nömrələrini bir daha istəyirəm xatırladaq. Secret Zone Beauty Center-a getmək istəyən hər bir kəsi dəvət edirik. Ünvanı görürsünüz, nömrələri görürsünüz. Telefon açın, bir xanım da dedi ki, Kama xanım dedi ki, fransızlarla, italyanlarla işləyəcəm orada. O demək ki, ora çoxlu stilistlər gələcəkdir. Biz də xoşluyuruq. Yəni, əslində, öz stilistlərimiz hamıdan yaxşıdır. Amma yenə də bir oradan gələnlər də varsa, biz onlardan da bir nələrsə öyrənməliyik. Çünki dünyaya çıxışımız var. Təşəkkürlər, təbriklər. Hacı Nazim dostumu da buradan salamlayıram. Sara xanım, xeyirli uğurlu olsun, ruzulu, bərəkətli olsun, məşhur müştəriləriniz çox olsun. Əslində, məşhurlardan pul gəlmir, biləsiniz. Məşhurlar gələndə pulsuz bəzənib gedirlər. Belə xanım müştəriləriniz çox olsun. Məşhurlar küsməyin, ha, məndən. Nə var onu dedim. Xanım müştəriləriniz çox olsun. Təşəkkür edirəm və təbrik edirəm. İnşallah ki,
yolumuz sekret zonada gedəcəyik. Bayalar çox yaxşı bir söz dediniz. Bəli. Ki cehizi Harvard'dan alıb. Yox, xanımlar seçir. Bəylər də pulunu verir. Atalar demək onun ödənişini eləyir. Yadıma bir lətvə düşdü. Bir milyonçudan soruşurlar ki, bəli, sən bu pul, qədər pulu hardan əldə edirsən, kimdən alırsan? Əlbəttə ki, arvadımdan alıram. Bəs arvadın hardan alır? Qəribə sual versən, əlbəttə ki, mən verirəm ona. Əslində, qadın yığcam olmalıdır. Yığımcıl olmalıdır. Yığımcıl olmalıdır. Elə qadınlar tanıyıram ki, belə kənardan adama elə gəlir ki, onlar... Belə biraz deyə kasıbdılar və ya evinə get, gör, haradan nə çıxadır. İmam Əlidən hədis var. Süfrəni bir bəziyirlər, Azərbaycan xanımı var olsun. İmam Əlidən hədis var, deyir ki, kişiyə halal olan qadına haramdır. Məsələn, deyir, kişi gəlir cömərd olsun da, yəni pul xərcləyən olsun. Amma qadın əksini eləməlidir. Mütləq gərək, biraz xəsisliyi olmalıdır. Məsələn, qadın qorxaq olmalıdır, amma kişi gərək cəsarətli olsun. Nədən qorxmalıdır? Qorxmalıdır ki, evində tam ki, müəyyən bir problem yarana bilər, biraz özünü yığcam aparmalıdır. Məsələn, qadına qızıl... Sevəndilər. Qadına qızıl olar, amma kişiyə qızıl olmaz. Olmaz, əslində də olmaz. Əslində gümüş də olmaz. Olar mı? Gümüş əlbəttə ki, olar. Gümüş yəni, bir olar. Sıra məsələlərdir ki, məsələn, bu qadına olar. Olar-olmaz məsələləri var da. Amma ki, inanın, Azərbaycan qadınları qonaqpərvər... Gözəl, bayaq da demək çirkin xanım yoxdur. Qadınlar həqiqətən Azərbaycanda doğrudan da çox gözəldirlər, ümumiyyətlə də həm də yığcamdılar. Yığcamdılar. Amma kaş ki, qadınların çoxusu da biraz qədri bilən ola. O kişinin o əziyyətlə qazandığına dəyər verən ola. Elə qadınlar da var ki, kişinin əziyyətlə qazandığını başqa insanların yuxarı şəkildə qazandığı ilə müqayisə edir. Amma məncə, insan gərək birinci növbədə onun imkan daxilində nə qədər qazandığına dəyər versin. Yəni, öz gücündən belə deyək ki, biz qarışqaya fil yükü yükləyə bilmərik. Əgər qarışqa bacardığı qədər daşıyırsa, onu alqışlamaq lazımdır. Bəli. Başqalarla müqayisə eləmək artıq. Mən razıyam. 8-dən 40 dəfə ağır yük daşıyır qarışqa. Ümumiyyətlə, o başqası ilə müqayisə eləmək o insanın sıxıntı içərisində yaşar. Doğrudur. Müqayisə eləmək olmaz. Və günah işgə. Hərəyə Allahdan özünün rüzusu var. Elə xanımlarımız var, təkcə böyüdürlər uşaqlarını. Bəli. Tək, inanın, elə böyüdürlər heç... Məktəbdə hiss eləmərsən ki, o uşağın atası var ya yoxdur. Ana onu elə saxlayır, halal zəhməti ilə. Onun evinə gedərsən, heç bilmərsən ki, onun evində kişi var ya yoxdur. Süfrəsi həmişə o qədər bəzəhli olar, nə, o qədər dolu olar. Əsıl mən buradan alqırım. Dedim ki, biri vardı, bəlkə mahnını oxuyaq. Elə ev var ki, orada biri vardı, biri yox. Amma bir sualım olacaq. Rəşad, atan dünyasını dəyişəndən sonra hiss elədin mi bu sözü? Yox, bu sözü mən onsuz da atam varlığından, atam özünü elə tanıtdırmışdı ki, mən artıq o biri vardı, biri yoxun, nə olduğunu dərk eləmişdim. Amma dərk eləməklə o şeyi yaşamaq fərqli şeylərdir. Sadəcə oxu yaşadım. Oxuyaq. Çox şövrətdim Geçti sazaklar, atalar
sevgimden, eşkimden dara düştüm, el olmadı hiç kimden. Kalbim yandı ilk sevgimden, eşkimden dara düştüm, el olmadı hiç kimden. Meclislerde can deyip can eşiden dostlarımın biri vardı, biri yok. Dostlarımın biri vardı, biri yok. Olan olur, keçen keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlin mənimki. Əvvəlindən biri vardı, biri yox. Biri vardı, biri yox. Biri vardı, biri yox. Çox böyük təşəkkürlər. Allah ruhu şad eləsin. Musiqisi kimindir? Musiqisi Namazəli Mehdiyevin. Allah onu da ruhu şad eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bu ikisi də hiss eləyib də, yəni bu duyğunu yaşayıblar. Yəqin ki... Və həmişə mən mahnı oxuyanda nə isə elə... Bəstəkarım da olmayıb. Bəstəkar da vaxtsız getdi, dünyasını dəyişdi. Nüsrət müəllim də. Elə bir yaradıcılığın ən pik nöqtəsində dünyasını dəyişən bir şairimizdir. Allah ruhunu şad eləsin. Həmişə mahnı oxuyanda, nəsə Nüsrət müəllimin o mahnıya verdiyi reaksiya deyək də, o obraz həmişə gözümün önündə canlanır. Biz mahnını təqdim eləyəndə Nüsrət müəllim ilk dəfə idi bu mahnını eşidirdi. Heç bilmirdi ki, bu sözlərə mahnı yazılıb. Və o məclisə dəvət eləmişdi, Aybəniz xanımı mən ürəkdən salamlayıram. Bir gözəl gecə keçirdiyi o vaxtı Aybəniz xanım təşəbbüsü ilə və Nüsrət müəllimi dəvət eləmişdi oradan. Nüsrət müəllim, mən mahnını başlayanda mən fikrim Nüsrət müəllim deydi ki, görüm reaksiyasını necə olacaq mahnıya. Ağladım. O da heç bilmir ki, belə bu sözə mahnı yazılır. Mahnını oxuyanda baxdım Nüsrət müəllim, Nüsrət müəllim də o Həsən Həsən, Allah canı sağlıq versin, hamısı belə söhbət edirdilər. O dəqiqə reaksiya verdi mahnıya ki, bu sözlərə mahnı. Və mahnı qutaran kimi Nüsrət müəllim söz istədi ki, mənə çıxış üçün söz verin. Və özü çox heyrətləndi və dedi, mən heç vaxt ağlıma gətirməzdim ki, 20 ildən dedi, artıq bu sözləri yazmışam, amma heç vaxt bilməzdim ki, bu sözlərə belə gözəl mahnı olar. Özü də etiraf edirdi ki, deyirdi, 200-dən artıq sözlərimə mahnı var, amma ən gözəl deyirdi, o qara oğlan var, deyir, mahnımı oxuyub, biri vardı, biri yox. Zakir müəllim, ikinci bir adam bunu sizin kimi oxuya bilməz. Estağfurullah, yəni... Bu yox, qoy incinməsin heç kim, bilmirəm, mənə elə gəlir ki, bir möhür qoymuşsunuz buna və kimsə də bunu oxumaq istəsə də məncə oxuya bilməz, çünki siz çox gözəl ifa eləmişsiniz, mən təşəkkür eləyirəm. Sağ olun, bu mahnıya görə kövrəldik. İnsan dünyaya gələndə ağlayır da, heç gülən insan görmüşsünüz ki, uşaq, körpə dünyaya gəlsin, ağlasın, gülsün. Həmşə ağlayıb. Bu dünya ləzzətli bir şey olsaydı, insan gülə-gülə gələrdi dünyaya. Ağlayırsa, deməli, dünyada ağlamalı şeylər çox. İndi bizim də verişimiz elə bir vaxta düşüb ki, mənim iştirak elədiyim. Mən istəyirəm ki, bu kədər notundan biraz çıxaq. Nahar vaxtıdır da, bir balaca yemək də lazımdır, ağlamaq da lazımdır, gülmək də lazımdır. Yalma bir lətifə düşdü, bir kablo girir restorana, uşaq görür, balıcı uşaqdır. Çıxarıb cibinə bir konfet verir ki, ay yetim gələ.
Deyir, mən yetim döyürəm o, deyir, atam, anam orada, deyir, kabo heç vaxt səhv eləmir, part, part. Telefon xəttində Samirə xanım var. Samirə xanım, salam əleyküm. Salam, hamıya sizi salamlayıram. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun, yaxşıyam. Mövzu ilə bağlı, yəni, çox sağ olun, təşəkkürümü bildirmək istəyirəm ki, yəni, belə yəni maraqlı mövzulara toxunursunuz. Çox təşəkkür edirəm. Yuxulara inanırsınız, inanıram və əksər hallarda da gördüyüm yuxularım, yəni, tez-tez yəni, düz çıxır. Aha. Yəni, əvvəlcədən hər hansı bir hadisəni, ya, məsəl üçün, kiminsə yəni, həyatının, belə deyim də, həyatında vacib bir anları, vacib bir günləri mən qabaqcadan, yəni, yuxularımda çox vaxt görürəm. Necə? Düz, bəzi yuxularım var ki, necə deyəndə ki, məsəl üçün, kimsə xəstə olur, mən bir neçə dəfə görmüşəm ki, məsəl üçün, o xəstələyin sonu necə olacaq, yəni, bu adam şəfa tapacaq və ya, məsəl üçün, xəstələyin sonu pis də bitə bilər. Bundan əlavə, məsəl üçün, ya da məsəl, iki nəfərin münasibətidir, tam nişanlıdırlar, bir neçə dəfə olub ki, görmüşəm ki, məsəl üçün, sonları birlikdə deyil. Yəni, elə olub ki, çox gördüyünüz vaxta... kimi də sonluq olub. Bəli, bəli. Nəticəsi, yəni, gördüyünüz kimi görürsünüz. Bəli, olub. Bəli. Məsəl üçün, bir dənə də son də özümdən götürüm, çox özür istəyirəm. Deməli, məsəl üçün, son zamanlar mənim... özüm yuxularımda bir mənə münasibətim olmayan bir insanı tez-tez yuxuda görürəm. Yəni həmin adamla bir aramızda yəni belə bir anlaşılmamazlıq olub. Amma çox yəni qəribədir ki, mən bu adamla həmişə yuxuda görürəm ki, güya biz yəni əvvəlki kimi münasibətimiz var. Həmişə niyəsə məndən nəsə istəyir, ya məsəl üçün bir ruzu kimi bir şey, ya çörək. Mən tez-tez o adama yuxuda çörək verirəm. Bərəkət yəni, ruzu bərəkət verirsiniz də. Bəli, və... Nəticəsi oldu mu? Yoxsa hələ yoxdur? Nəticəsini hələ ki görməmişəm, amma indi yəni, o adamı tez-tez görməyimin yəni, səbəbi mənə biraz maraqlı gəlir. Yəqin yəni, nəsə bir xəbər eşidəcəksiniz, bəlkə barışacaqsınız. İnşallah. Onu sürüdüm mənim yəqin. İnşallah. Ha, onu da sizdən soruşur ki, bax, belə bir yuxu görürüm. Ancaq çox təşəkkür edirəm. Özləri həll edə bilərlər ki, nədəndir. Firidun müəllim gözəl cavablar verir. Özləri həll eləsinlər. Ancaq bilirsiniz də, insan bir başqasından həssaslığı ilə fərqlənir. Zəkası ilə, həm də həssaslığı ilə fərqlənir. Bəli. Əlbəttə ki, mən özümə söz vermişəm, müdafiəçilər haqqında danışmayayım. Amma bu yerdə bir məlumat verim ki, su ünsürlü bücdər yuxuda gördüklərini bir qayda olaraq həyatda da görürlər. Yəni, onların gördükləri çox tez çin olan mətləblər olurlar. Ən çoxu da balıqlar bücündə doğulanlar, dünyaya gələnlər nə yuxu görürlərsə, onlar elə bil ki, onun kopyasıdır, həyatın kopyasıdır. Olduğu kimi də icra olunur. Belə insanlar olur, həssas balıqlar insanlar. Anadan olan, dünyaya gələn insanların yox, əlbəttə, əqrəb yuxusu çin çıxır, belə deyək. Ümumiyyətlə, su ünsürlü bücdər. Su ünsürlü. Bu mənada yəni, insanlar buna təəccüb eləməməlidir. Allahın bu sadəcə onlara vergisidir. Bayaqları Yusuf əleyhissalam haqqında danışdınız. Bəli, Quran-ı Kərimdə Yusuf surəsində Allah-u Teala deyir ki, Yusuf yuxuda gördü ki, 11 qardaşı, daha doğrusu göydə 11 ulduz ona baş əyib. Atası Yaqub əleyhissalama deyəndə deyib, bu yuxunu heç kəsə danışma inan. Çünki bu çox böyük yuxudur, qardaşların sənə paxıllıq eləyər. Yəni o demək istəmir ki, məndən sonra peyğəmbərlik sənə keçəcək. Onun halbuki 12 oğlu vardı, bilirsiniz. Sonra nəhayət o dustaqxanada olanda, ayaqda kündə vurulub dustaqxanada saxlanılan vaxtı, demək, Fironun meysüzəni, saqisi yuxuda görür, müəyyən şeyləri danışır. Bu da elə vəhəm onun cavabını deyir. Nəhayət deyir ki, amma bir azdan sonra sən burdan azad olacaqsan, məni Fironun yadına salarsan. Təxminə belə bir yuxu oldu. Doğrudan da tezliklə onu azad edirlər. Bu Quran qissəsini mən teoriyada danışmaq istəmirəm. Ancaq əlbəttə ki, yuxu yozmaq elmi birinci dəfə Yusuf əleyhissalamı verilib. Yusuf əleyhissalam da bunu demək özündən sonraki insanlara, alimlərə çatdırandan sonra bunlar artıq kitablarda təsbit olunur və insanlar indi o kitabları oxuya-oxuya Təbir-i Xab adında təxminən belə adda çox sayılı kitablar var, çox müəllifləri müxtəlif olan insanların bu mövzuda yazdığı
müxtəlif kitablar var, amma hamısının məğzi eynidir ki, hamısı rəmzi şəkildədir. Mənim əlimdə də kitab var, mən istəyirəm bu kitabı da təqdim eləyim. Bax, bu Firudin, Həci Firudin Qurbansoyun yazdığı kitabdır, Azərbaycana göndərilən peyğəmbərlər. Yeni çap olunub? Yeni çap olunub, ancaq mən onu 16 ilə yazmışam. Aha. Deməli, 2 il üstündə işləyəndən sonra onu bizim əsr qəzetində hissə-hissə çap elədilər, amma sonra bir sponsor bulamadıq ki, o kitab şəklinə düşsün. Amma şükür Allaha ki, elə bir insan tapıldı 14 ildən sonra. Fəridə xanım adlı bir çox gözəl bizim möminə bir xanımdır. O sponsorluq elədi və kitab işıq üzü gördü. Bu 14 il ərzində mən araşdırmalar apardım, əlbəttə ki, o mövzunu zənginləşdirdim və kitab ərsəyə gəldi. Onu dedim ki, o kitab satılmayıb. Bir nüsxəsi də satılmayıb, hamısı hədiyyədir. Hamısı hədiyyə üçün. Min nüsxədir. Mən çox təşəkkür eləyirəm bugün bu hədiyəyə görə. Bunu çox vacibdir oxumaq. Mən bunu oxuyacağım. Amma oxumadan öncə istəyirəm bilim içində, təbii ki, Azərbaycana göndərilən peyğəmbərlər. Azərbaycana göndərilən 7 peyğəmbər haqqında orada söhbət açılır. Hamısı da Qurani Kərimdən sonra dini mənbələrdən, tarixi mənbələrlə tutuşdurularaq verilir. Birinci növbədə orada Zərdüşt İbrahim əleyhissalam paralelləri gedir. Sonra Xızır əleyhissalam haqqında söhbət gedir. İlyas əleyhissalam haqqında söhbət açılır. Hənzələti bin Süffan haqqında, halbuki heç bunun adını bir sıra din xadimlərimiz də eşitməmişdi. Sonra Cərcis əleyhissalam haqqında orada geniş söhbət açılır. Bunların hamısı mənbələrlə, mənbələrdən istifadə olunmaqla qeyd olunub. Xüsusən Qurani Kərimin mətnlərindən orada çox geniş istifadə olunub. İşləmişik, indi mən bilmirəm nə dərəcədə oxucular bunu qəbul eləyir. Amma hələ ki, mənə çatan, mənə olan rəylər müsbətdir. Zəng edib təbrik edirlər, hətta sevincini gizlətə bilməyən insanlar da olur. Təbrik edirlik. Hər kəs öz sferasında xalqına, millətinə lazım olan informasiyanı əlbəttə ki, verməlidir. Mən də çalışdım ki, mənim bu xalqımıza bir baş ucalığı gətirən bir mövzudur. Bu mütləq işlənməli idi. Çox təəssüf olsun ki, belə bir dərin mövzu işlənilməmişdi. Düzdür, Musa əleyhissalam da Xızır əleyhissalamla görüşmək üçün gəlib indi beş barmaq deyilən ərazidə onlar görüşüblər. İndi hərçənd ki, o dağın adı beş barmaq deyil, 30-cu illərdən ona beş barmaq deyiblər, Bərmək dağıdır o dağın adı. Keçmişdə, deməli, Abbas Qulağa Bakıxanovun Gürcistan İrəmində var ki, demək, dənizin içindən yol vardı Türkmənistana. Türkmən qaçaqçıları bu yoldan gəlib qəsb eləyirdilər kəndləri. Sonra tezdə qaçıb gedirdilər. Arası bir yarım saatlik yoldur atla çaparaqdan. Yəni iki at arabası yan-yana keçə bilirdi. Sonra suyun səviyyəsi qalxandan sonra indi biz onu görmürük, o yolu görmürük. Qurani Kərimdə də iki dənizin qovuşluğu kimi verir həmin yeri. Yəni əslində bu bir dənizdir. Sadəcə o aradan ki, böyük yol keçmişdi və bu ərazi iki dənizin birləşməsi kimi görünürdü. Yəni sahilə çıxacaqda biraz boşluq vardı. Su, yəni elə bir ki, iki dənizi birləşdirirdi. Bax, belə bir məfhumdur. Hərçənd mən orada Musa əleyhissalam haqqında yazmamışam. Niyə yazmamışam? Ona görə ki, Musa əleyhissalam Kəhf surəsində olduğu kimi, yəni Xızır əleyhissalamla gəldi ki, ondan elm öyrənsin, nəinki öyrətməyə. Yəni bu mənada ancaq Azərbaycan xalqına, Allahın hikmətlərini başa salan peyğəmbərlər haqqında mən orada bəhs açmışam. Çox təşəkkür eləyirəm. İnşallah dostlarımıza da yəqin ki, kitab hədiyyə eləyəcəksiniz. Çünki bunu oxumaq lazımdır dostlar. Çox gözəl söhbətlər gedir əslində burada. Amma ki, inanın ki, yuxulardan danışıq və reklamdan. Və gördüyünüz Gülnarə xanım Şərifovanın bizə gətirdiyi Azərbaycana bəlkə də tək yeganə, mən deyim, mən ondan başqa heç kimdə eşitməmişim və ilk gətirdiyi aparatdan danışırıq. Arıqlama aparatı. Deyir ki, necə eləyim arıqlayım? Deyirlər ki, pəhriz saxla. Gülnarə xanım isə deyir ki, yox, yeyə arıqlayacaqsan. Bundan gözəl nə ola bilər? Hamı məndən razıdır və hamı da soruşur ki, sən Allah o nömrəni ver, zəng eləyim, mən həm yemək istəyirəm, həm də arıqlamaq istəyirəm. Bu necə olacaq? Belə, əslində yaxşı olacaq. Bildiyiniz kimi, Gülnarə xanım bizə aparat
təklif eləyir. Həftədə bir dəfə, iki dəfə orqanizmada nasılıdır, gedəcəksiniz. O kabinetdə arıqlayacaqsınız. Yəni, soruşursunuz ki, bir dəfəyə neçə santim arıqlamaq olar və ya bir neçə kilo atmaq üçün neçə dəfə gəlməliyim? Təbii ki, mən o suallara cavab verə bilmərəm, dostlar. Amma bir onu bilirəm ki, 30-35 yaşdan sonra piylər depolaşır. Yəni, onu əritmək çox çətin olur. Amma elə bir aparatımız var ki, o depo dediyimiz o piyləri arıqladır. Telefon xəttində Gülnara xanım var. Mən xahiş eləmişəm. Gülnara xanım, siz efirə gələnə qədər mən ancaq sizlə telefon əlaqəsi saxlayacağım. Çünki ancaq bu sualın cavabı sizdədir. Gülnara xanım, necəsiz? Salam, sağ olun, Gülnara xanım. Siz necəsiz? Sağ olun, doktor. Nə var, nə yox? Necə dişlər? Sağ olun, sağ olun. Arıqlamaq istəyən xanımlar, bəylər çoxdur mu? Salamlayıram. Çox sağ olun. Çox sağ olun. Hamı da sizi salamlayır. Deyirəm, arıqlamaq istəyən bəylər, xanımlar çox gəlirmi? Bəli, bəli, gəlirlərini iş başındayım. Daha çox da məşhurlar gələr. Arıqlamaq istəyirəm səhnədə. Məşhurları arıqladırıq yavaş-yavaş. Çox sağ arıqlatmışıq. Gülnarə xanım. Mən elə bax, indi reklama da baxdıq. Mən istəyirdim, siz bir balaca açıqlama verəsiniz. Öz dilinizdən açıqlama verəsiniz. Depolaşmış piyləri necə arıqladırıq, necə aradan qaldırıq, əridirik. Əzizim, bilirsiniz ki, bizim bu mühtəşəm aparatımız 30-35 yaşdan sonra piylər depolaşır. Yəni, ona heç bir diyeta, heç bir sport apara bilməyən piyləri kreolipolis vasitəsilə biz bir neçə seansa aradan qaldırırıq. Onun üçün də biraz buna deyilə tənbəllər üçün aparatı. Yəni, işgüzar xanımlar, bəylər, vaxtı olmayan, hansı ki, diyeta saxlasınlar və yaxud idmana, sporta, fitnesə geçsinlər, buyurub gələ bilərlər bizim kabinetdə, estetika klinikasında. Biz onları gözəlcəsinə arıqladarıq. Aha, Gülnarə xanım. Bəli. Ya arıqlamaq, bunu biraz açıqlayın. Çünki, yəni, hər halda aparatdan çıxandan sonra gedib xəngəl yemək təbii ki, kökələcək yenə də, mən belə düşünürəm. Bəli. Cihazdan durarkən 2 saat mütləq yemək olmaz. 2 saat. Aparatdan sonra? 2 saat. Bəli. Prosedurdan da belə deyək. Prosedurdan sonra, bəli. Amma gün ərzində bol-bol 3 litrə suların mütləq içməlidirlər. Mütləq. Aha. Ki, o bildir, yəni, limfa vəzlərindən təbii yollarının ifraz olunsun. Həmən piylər yoruşaq depolaşmaq. Su vacibdir, deməli. Su vacibdir, bəli. Aha. Bəs yemək necə? Bir neçə saatdan bir, keçən dəfə dediniz 4 saatdan bir? Az-az, bəli. Ac qalmadan az-az, tez-tez yesinlər, amma sağlam orqanik qida. Yəni, bu seanslara gələ-gələ heç kəs ac qalmayacaq. Doktor, çox vaxt deyirlər ki, çörək yemə, çörək kökəldir. Var mı elə bir? Yox, çörəyin də müxtəlif növləri var. Hər şey yiyəcəklər, daha kərə yağı da yiyəcəklər, anca normasında. Həm də arıqlayacaqlar. Arıqlayacaqlar. Amma da xəmir yeməkləri, tort filan yığ qabağına, yığ hamısından ki, aparata gedirəm, prosedura gedirəm. Yox, yox, yox. Məyyən bir şeylər var ki, hansı ki, menyudan çıxarılacaq. Bir şey ki, insana zərərdir, o qor dərini yaşlaşdırır və yaxud vücudu pozur, onu nə vacibdir ki, yemək, heç yemərik onu. Amma xəngəl heç də zərər deyilim, yiyirəm mən. Yiyirəm, xoşlayıram. Mən yoxluyurdum, görüm xəngəl yiyib, sonra prosedurdan keçə bilərəm mi? Mən təşəkkür edirəm. Gülə xanım, nə vaxt gəlirsiniz efirimizə? İnşallah, gələn həftə hazırlanırıq. Hələ bu həftə indi başlayıb, deməli bu həftə gəlməyəcəksiniz? Bu həftə başqa proqramlar var, gələn həftə sizdə qonağım. Bir dənə də sual verim. Nazilə xanım kilosunu saxlaya bilirmi arıqlayandan sonra? Bəli, Nazilə xanım çox iradəli bir xanımdır. Çox. Ora gələndən adını çəkə bilərsinizmə sirr olaraq? Mən heç mə deməyəcəm, belə indi bilim. Yox, sirr saxlayırsınız. Yaxşı, sekret zon. Nazilə xanım açıqlama verdi ki, bura gəlir, ona görə deyirik. Nazilə xanım kimi iradəli bir xanım da oradan da ki, mən elə görməmişəm yemək barəsində. Yeməyi, yəni saxladı, arıqladı, həm yedi, həm arıqladı. Həm yedi, həm arıqladı, bəli. Təşəkkür edirəm, Gülə xanım. Biz sizi narahat elədikcə, siz narahat olmursunuz da. Mən sizi telefon xəttinə qoşuram, siz danışmalısınız. Çünki bunu sizdən yaxşı heç kim bizə başa sala bilməyəcək. Təşəkkür edirəm, Gülnarə xanım Şərifova idi telefon xəttində. Bilirsiniz ki, arıqlayırıq, yeyi arıqlayırıq. Gözəl bir aparatdan, prosedurdan istifadə eləmək üçün nömrələri gördünüz. Zəng eləyin və arıqlayın. Həm yeyin, həm də arıqlayın. Təşəkkürlər. Melisa qrupdan danışacağım, dostlar. Vaxtımız azdır, yəni vaxt necə gəlir, necə keçir, heç bilmirik. Amma bizim baş sponsorumuz Melisa Qrupdur. Və bildiyiniz kimi, artıq keçən həftənin cümə günündən Melisa Qrupda yeni bir kampaniya başladı. İlk dəfə kampaniyanın adı belədir, ilk dəfə. İlk dəfə nə baş verir? Deməli, bildiyiniz kimi, Melisa Qrupda 25 il ipoteka var.
Ayda 199 manat ödəməklə ev ala bilərsiniz. Bu da D binasında artıq bir mənzil qalıb. Hələ 2 gün keçib üstündən gərək bir gün soruşum görüm, bəlkə o mənzil də satılıb. Çünki hazır binalardan ev almaq istəyən tamaşaçılarımız çoxdur. Hazır olsun, gedim, yaşayım, təmirli olsun. Və artıq D binasında, hazır binamızda bir mənzil qalmışdı ki, 25 il ipotekayla ayda 199 manat ödəməklə siz o mənzilə sahib ola bilərsiniz. Amma bilirsiniz ki, daxili kreditlərimiz var. Bəli, yəni bayaq dediyim 25 il ipoteka bu yeni qonşular sizi gözləyir layihəsi idi. 1280 sakin yaşayır Melissa Parkda və bu qonşular o birisi qonşuları gözləyirdi, dəvət edirdi, bəli. Amma ilk dəfə hansı kampaniyada onu deyəcəm. 3 illik və 5 illik daxili kredit var. Dostlar, həftənin cümə günü bizim nümayəndəmiz buradaydı, Melissa Grupun. Ətraflı bizə məlumat verdi. Amma mən sizə deyim ki, 3 illik kredit və 5 illik daxili kredit var. Bunun ipotekaya aidiyyatı yoxdur. Adam var, deyir ki, alıram, 3 il ərzində pulunu ödəyəcəm, bölün, mənə deyin, hansı aylarda hansı pulları ödəməliyəm. Deməli, ilk dəfə olaraq Melissa Group 3 illik kampaniyaya qoşulanı, yəni 3 illik kreditə qoşulanı ümumiyyətlə faizsiz elədi. İlk dəfədir. Belə bir şey başqa bir yerdə yoxdur. 5 illik kredit təbii ki, faizləndi, onu gedib deməyin təzdənlə. 3 illik kreditlə mənzil alanlar artıq çox mübarəkdir, siz faizsiz mənzil alacaqsınız. Bax, bu ilk dəfə olan kredit və kampaniya deyək ki, kampaniyamızdır. Siz kredit kampaniyasına bir daha qoşulursunuz, mənzil alırsınız, ilkin ödənişinizi eləyirsiniz və 3 illik qoşulursunuz bizim kredit kampaniyamızdaki, o da pulsuzdur, faizsizdir, ancaq nə olacaqsa o pulu ödəyəcəksiniz, faiz yoxdur. Bax, bu bizim ilk dəfə olan kampaniyamızdır. Belə də ki, mütləq gedin Ulduz 39-39 və ya 052-140-39-39 nömrələrinə zəng vurun, ətraflı məlumat biləcəksiniz, çünki məlumatlarda sizə deyiləcəkdir, orada evlərimiz çoxdur, Melissa Azadlıq tikintilər başlayıbdır, Melissa Residence artıq 17 mərtəbəni qaldırıbdır. Siz suallar verirsiniz, necə, harada, o suallar Ulduz 39-39-a və ya Həsən Bəzərdabi 92A ünvanında gedəcəksiniz baş ofisimizə, ətraflı məlumat biləcəksiniz. Çünki bir daha nəzərinizə çatdırım ki, ətraflı məlumatı onlar bilir. Siz hansı ev aldınız, hansı ildə hazır olacaq, sizə indi mi lazımdır, hazır mı evdir, mərtəbəsindən asılı olaraq hər dəqiqə qiymət dəyişə bilər. Ona görə Ulduz 39-39 və ya 052-240-39-39 nömrələrində telefon açın. Amma ilk dəfə kampaniyasına qoşulmağı unutmayın, 3 illik daxili kredit artıq faizsizdir. Belə, bu da Melissa Qrupdan olan məlumatımız idi və dostlar, mən sizə indi zdravə kremlərini də təqdim edeyim. Bolqarıstan istehsalı olan, Aroma şirkətinin istehsalı olan zdravə kremləri artıq Azərbaycanda. Bildiyiniz kimi, apteklərdə satışdadır və çox ucuz qiymətədir. Körpü uşağı olanlar, yeniyetmələr olanlar, yəni 7-dən 77-yə, 7 yaşından yox ha, 7 günündən 77-yə qədər zdrava krem istifadə edir. Niyə? Əziz dostlar, dəriyə qulluq deməkdir. Zdrava kremləri hansı belə deyək, köməyimizə çatır, hansı xəstəliklərdə daha çox allergiya əlamətləri olduqda zdrava kremlərini istifadə edirik. Belə ki, dəridə qaşınma, allergik gördüyünüz elementlər var və ya göynüyür, bir də görürsən qızardı. Tamamilə zdrava kremini nazik qatla çəkməklə biz artıq demək olar ki, o qızartılardan da, qaşımalardan da azad olacaq. Bəli. Bolqar dilində zdrava demək səhhət deməkdir, sağlamlıq deməkdir. Sağlamlıq. Həmin sağlamlıqla bağlı olan krem isə deməli ziyanı olmaz. Ağzı açıqdır. Bir iyisinə baxın. Çox gözəl iyisi var və xüsusilə də körpə uşaqlardakı bişməcələri, yanıqları və ya bayaq qeyd elədiyim kimi allergiya əlamətləri olan və ya qaşınır, görürsünüz, dişləyir, həşəratlar dişləyir, dişləmədən uşaqlar, ağcı qanətlər filan. Yəni, bunlar hamısı və bişməcələr, xüsusilə körpü uşaqlarda o bişməcələr olur. Zdrava kremi, əvvəl detski krem olur, tez qaçırlar, alırlar. Evdə uşaq olan hər kəs alırdı. İndi zdrava kremi almaq lazımdır, çünki o dəqiqə aradan qaldırır, o dəqiqə soldurur qızartıları. Bundan başqa dodaqdakı uçuqlar, dəridəki yaralar, sıyırıqlar, kişilər taraşdan sonraki üz səpti, nə bilim, qızardı, bax, bunlar
aradan qaldırır. Qadınlarda epilyasiyadan sonraki qızartılar, qaşınmalar dəridə, sinədə, daban çatlarında çox böyük istifadə olunur, çox gözəl istifadə olunur və yeni yetmələr, sızanaqlar, çivzələr əmələ gəlirsə üzünüzdə qızarır, qaşınır, orada yara eləyirsiniz, qopardırsınız. Lazım deyil. Valideynlər də onları, oğlan uşaqlarını ümumiyyətlə kosmetologlara apara bilmirlər. Bunun üçün də əlinizin altında zdrava krem olacaqdır. Mütləq istifadə edəcəksiniz. Səhər axşam nazik qatla çəkəcəksiniz. Və bu o deməkdir ki, bu sızanaqlardan azad olacaqsınız. Bir həftə vaxt lazımdır. Çünki daha çox sızanaqlar yağlı dəridə əmələ gəlir. Zdrava kremləri isə dərinin pH balansını təmizləyir. Firdin müəllim, sink oksid var tərkibində. Nə gözəl. Sumaq çoban yastığı var. Vitamin E var və D pantenol var. Apardı. Allah xoşunuz olsun, o da sizin. Belə, demək, zdrava kremləri. Hə, bir məsələ də var da. Apteka girir, hərdən tamaşaçılarımız deyir ki, mənə zdravovya kremi ver. Aptekada deyir ki, farmasevtlər deyir ki, yoxdur bizdə zdravovya kremi. Ona görə də, demək ki, zdravovya yox. Zdrava. 5 hərfdən ibarətdir zdrava kremləri, dostlar. Təşəkkürlər Dəniz Mebel Salonuna. Bəli, bizim dostlarımız çoxdur. Biz dostlara təşəkkür edək. Daha sonra rahat-rahat söhbətimizi davam edəcəyik. Dəniz Mebel Salonu, həmşəki tərz verilişinin sponsoru Dəniz Mebel Salonu bizim ən rahat, belə deyək, küncümüzdür. Yəni, bir küncdəki bir yumşaq dəst var. Bir küncdə ki, əyləşmək istəyirsən, rahat olmaq istəyirsən, orada bil ki, Dəniz Mebelin mebelləri var, dostlar. Bizim studiyamızda da bəziyən bu gözəl, rəngarəng mebel dəstləri. Mən fikir verirəm ki, bir çox studiyalar bizim studiyaya oxşadır studiyalarını. Bir çox qonşu kanallarda mebelləri, bax, bu rəngdə eləyirlər. Amma bilin ki, bunun ilkini biz eləmişik və Dəniz Mebel salonu eləyibdir. Mən istəməmişəm, amma onlar zövqə uyğun göndəriblər. Bilin ki, Dəniz Mebel salonuna gedərkən siz evinizin zövqünüzə uyğun, evinizin dizaynına uyğun, öz zövqünüzə uyğun, divar kağızına uyğun hər cürə mebel dəstləri əldə edəcəksiniz. Bilirsiniz ki, Babək prospekti Zakir küçəsi 11-də yerləşir Dəniz Mebel salonu. Sağda solda Dəniz Mebel salonu var. Gedin, çatdırma, quraşdırma pulsuzdur, dizayn xidmətləri pulsuzdur. Ən əsası siz ab havanızı dəyişmək istəyin. Bunu Dəniz Mebel eləyəcəksiniz. Həmşəki tərz verilişin adından gedəcəksiniz. Sizə endirimlər olacaq, böyük endirimlər olacaq. Bundan başqa, dostlar, üçü birində kampaniyamız davam edir. Cehiz almaq istəyən tamaşaçılara mütləq deyim ki, qonaq yataq yumşaq dəstə alan hər bir kəsə çox bahalı hədiyələrimiz var. Odur ki, cehizin birini hədiyə ala bilərsiniz. Gedirsiniz, maraqlanırsınız. Uşaq otaqları üçün çox gözəl dəstlər var, hətta xalçasına qədər, uşaq otağın xalçasına qədər, kompüter masasına qədər var. Bu qədər gözəllik, yəni mən danışıram, amma siz yüz eşitməkdənsə bircə dəfə görsəz yaxşıdır. Gedin, görün, alın, evinizin ab havasını Dəniz Mebellə dəyişin və mənə ancaq dua eləyəcəksiniz ki, sağ ol. Necə ki, alırsınız, daha sonra zəng eləyib deyirsiniz, sağ ol. Həmşəki tərzin adından gedirlər, Firdin müəllim, mütləq endirimləri var. İnanın, nə qədər zəng eləyib deyirlər. Allah atana rəhmət eləsin, sağ ol ki, dedin, sağ ol ki, bildik. Biz nə inirik? Biz marifləndirici, yəni burdan xəbər veririk. Bax, bu var. Savab qazanırıq. Vəssalam. Təşəkkürlər Dəniz Mebel salonuna. Və söhbətimizin elə bir yerindəyik ki, vaxtımıza var, deyilmi? Mən burdan təşəkkür eləmək istəyirəm sizə. Təbii ki, düşünürəm ki, mövzu o qədər geniş bir mövzudur ki, əslində bunu bir 2-3 veriliş davam eləsək, hə, Rəşad? Mən sadəcə bir şey demək istəyirəm buyurun. Ki, bilirsiniz, yuxud da mövzumuz. Nə yaxşı ki, bizi burada yuxu tutmadı. Çünki əslində, yuxu gözəl mövzudur, amma o verilişdə ki, yuxudan danışılıb yuxu tutulursa, deməli, o veriliş çox, belə deyək ki, sönük keçdik yuxu tutdu. Və bizi burada qəti yuxu tutmadı. Çünki qorxdum, elə bilmədim. Əksinə, qorxmayın. Yuxunlardan, vaxtlardan gəlib keçdiyi bilmək. Bir də sonda o şey demək istəyirəm ki, elə yuxularımız var ki, biz deyirik ki, kaş o yuxularımız gerçək olardı, kaş həyatımız yuxuya çevirirdi. Elə həyatımız da var, kaş o yuxu olaydı, amma yuxuda gördüyümüz həyatımız olaydı. Allah elə eləsin ki, elə yaşadığınız həyatda qalmaq istəyəsiniz, qorxulu yuxularınız elə tacılıq yuxu kimi qalsın, həyatınız qorxulu olmasın. Elə həyatınız o qədər gözəl olsun ki, qorxularınız ancaq yuxularınızda qalsın. Və yaxud da ki, gördüyünüz yuxu gözəlliklər elə həyatınızda əks olsun. Bu qədər. Amin inşallah. Mən arzu edirəm ki, gözəl yuxular gerçək olsun. Nə ki, bayaq siz, Zakir müəllim, o mahnın sözlərində var, Allah rəhmət eləsin, İsmət müəllimə deyir. Çox uzaqdaydı o çağlar. Mən yadıma düşdü, yəni bir çoxlarının yəqin ki, uşaqlığı yadına düşdü. O uzaqda olan gözəl günlər yadına düşdü. Mən arzu edirəm, bundan sonraki günlərimiz də gözəl olsun, deyilmi? Əlbəttə ki. Firdin müəllim, siz gözəl danışırsınız. İnsan gözəldir. Allah-u Teala Quran-ı Kərimdə deyir ki, biz
insanı gözəl təqvimdə, yəni gözəl biçimdə yaratdıq. Hamımız gözəl, Allahın yaratdığı gözəl olmayan heç nə yoxdur. Sadəcə olaraq insanlar bunu çox vaxt unudurlar ki, bunlar gözəldirlər. Unutmasınlar. Unutmasınlar. Zakir müəllim, siz nə düşünürsünüz? Vallahi yaxşı, bu saatləri çox gözəl qəşəng yaşadım. Yəni tamaşaçılarımız da sağ olsunlar, aktivdilər və çox zənglər var yeri gəlmişkən. Bəli, mən üzr istəyirəm. Görürsüz, zənglərin çoxsun qoşa bilmədi, amma incimirsiz hər halda. Düşünürəm, hər özünə lazım olanı götürdü, amma mövzunu söz verirəm, davam eləyəcəyik. Bir həftə mənə vaxt verin, bir daha davamı olaraq. Firdiməm, siz də söz verin ki, gələcəksiniz. İnşallah. Və mövzunu davam eləyəcək Fərdə xanımı da xahiş edirəm gətirəsiniz. Çünki bu mövzu geniş mövzudur, bunu bir saat yarımdan bitirmək mümkün deyil, düzdürmü? Buyurun, Zakir müəllim. Bəy, onu da çox sağ olun ki, yəni, xeyirxah işlər görürsünüz, bir vasitəçilik olmaq, yaxşı bir xeyir işdə vasitəsi olmaq da bu çox gözəldir. Verişləriniz uğurlu olsun, baxımlı olsun. Həmşəki tərzidir, həyat tərzidir. Yəni biz bu verişimizdə hər şeydən danışdıq. Yuxu həyat tərzimizdir. Yatırıq yuxu görməliyik, deyil mi? Arıqlamaq həyat tərzimizdir. Bu dəqiqə kimi dindirsən, kişili qadınla arıqlamaq istəyir. Düzdür mü? Salon açıldı, bu qadınların gözəl bir məkanıdır. Mebeldir həmçinin və ya yəni həyat tərzi. Əslində də bizə lazım olanı biz götürməliyik. Bir daha o Emil Bədəlov bizim əzizimizi, qardaşımızdır, o açdıqları o salon, gözəllik salonu, xeyirli olsun deyirəm, yəni. Sekret zon, kim həyatdan nə arzulayırsa bütün arzularına çatsın. Amin inşallah, çox yaxşı oğlandır. Ama biz xeyir adamlarıq da, yəni Allah sala bizim. Çox yaxşı oğuldur, siz də yaxşı oğuldur. Yaxşı oğlandır, siz də yaxşı oğuldur, mən bilirəm. Rəşad çox gözəl olsun. Səndə ümumiyyətə yoxdur. Mən də yaxşı oğulam, yaxşı oğulam. Belə, dostlar, təşəkkürlər İnstitüciyaya, Türk Hüseyin, səhər-səhər, xəstə-xəstə mənim saçıma kömək elədi ki, qarşınıza səliqəli vəziyyətdə gəlim. Təşəkkürlər Zeynəbimə, vizaj ustama və Nigar dostuma təşəkkürlər. Dostlar harada varsa, orada ancaq gözəllik var. Mən təşəkkür edirəm və bütün oğullara buradan can sağlığı arzu edirəm. Valideynlərdir, təbii ki, evdə biri olacaq. Biri olmayacaq, vaxt gələcək, bəlkə bizim üçün də oğlanlarımız deyəcək ki, biri vardı, biri yoxdur. Yəni, bu mahnı ölən mahnı deyil. Amma arzu edirəm ki, bütün oğullar valideynlərinə elə oğulluqların göstərsinlər, əsil oğul olsunlar. Bütün valideynlərə sahib çıxaq, dostlar. Xüsusilə də, bax, oğullardan xahiş edirəm. Sizdən də xahiş edirəm, bir oğlun mahnısı oxuyasınız və bütün valideynlər də bizdən razı qalsın. Bu yaxınlarda lentə almışıq. Sözləri bizim gözəl şairimiz Vaqif Aslanın, musiqisi Rafiq Rəsulovun, Abdullah müəllimin təşəbbüsü ilə bu gözəl mahnı. Bəli, oğlum. Sabah eyni məkanda, eyni zamanda görüşəcəyik dostlar. Sağ olun, salamat qalın. Sevgidən yaranmışam, sevgilə yaşa olur. Elə bu sevgilə də ömrü vur başa olur. Bəs səndən öc almasın, talı bərkə salmasın. Yer qalmasın, borama qışa oğlum. Qədrini bilirlərim, xoşbəxt olsun ellərim. İstəyin əməllərim, çıxmasın boşa oğlum. Qədrini bilirlərim, xoşbəxt olsun ellərin, istəyin əməllərin, çıxmasın boşa oğlum. Qanatsıza qanad ver, gülə çiçəyə ad ver. Nəfəsinlə həyat ver, torpağa daşa olur. Bəs
səndən ucalmasın, qalı bərkə salmasın. Əcdadını yad elərəm, ruhlarını şad elərəm, el içində ad elərəm, yaşa min yaşa olum. Əcdadını yad elərəm, ruhlarını şad elərəm, el içində ad elərəm, yaşa min yaşa oğlum, yaşa min yaşa oğlum, yaşa min yaşa oğlum.